Salam dəyərli izləyicilər. Qəbələ şəhərində Axundov küçəsində 7 sot torpaq sahəsi satışa çıxıb. Gördüyünüz həmin küçədir. Bütün kommunallar burada mövcuddur. Kirayənin ən qəşəng Qəbələdə işlədiyi küçədir. Axundov küçəsi deyəndə çoxları bilir. 7 sot torpaq sahəsidir. Sənədlər qaydasındadır. İçərisində deməli suyu verilir. Birazdan keçəcəm torpağın içərisindən sizə tanış eləyəcəm. Axundov küçəsidir. Buradan o tərəfdə paslardır. Torpaq sahəmiz bu küçədədir. Birbaşa asfalta çıxır. Gördüyünüz darvazalar kimi asfalt yola çıxışı var. Deməli, həmin 7 sot torpaq sahəsidir. İçərisində belə bir köhnə ev var. Gördüyünüz kimi dağ mənzərəsi öz yerində. Kvadrat formada həyətdir. Hasarlıdır. Su sayğacı içində verilir. Evin yerləşmə yeri burada olsa çox gözəl bir mənzərəsi olacaq. Yəni hasarında ev yoxdur. Hər tərəf necə deyim, səliqəli formadadır. Həyətinə baxan pəncərə falan belə şeylər yoxdur. Bu qaydada kvadrat formada Axundov küçəsində deməli torpaq sahəsidir. Qiymət buradakı qiymətlərdən aşağıdır. Deyim ki, sizə 19 min manatdan sahibi buranı təklif eləyir. Sənəd hər şey qaydasında. Bu burada ev üzü tikərkən, yəni bu köhnə evdə də ustalar qala bilər. Heç bir maneəsi yoxdur. Çox gözəl bir variantdır. Ciddi şəxslər əlaqə saxlasın. Daha ətraflı məlumat verək.